Yevlaqda keçirilən əmək yarmarkasına dövlət və qeyri-dövlət müəssisələri özlərinin boş iş yerlərini təqdim etdilər. Bunlar kommunal təşkilatlar, suvarma sistemləri, Şirvan Meşə Melorasiya, Yuxarı Şirvan Kanal İstismar İdarələri, müxtəlif banklar və başqa müəssisələr oldu. Yarmarkaya çıxarılan vakant iş yerlərinə görə 137 manat minimum, 1334 manat maksimum əmək haqqı təklif edildi. Ümumilikdə isə 93-ə yaxın göndəriş yazılıb iş axtaran vətəndaşlara təqdim olundu. Bir Qarabağ əli kimi yaşıllaşma idarəsinə göndəriş aldım. Mən bu işi təşkil edənlərə çox təşəkkür edirəm. Elə insanlar da oldu ki, yarmarkaya qatılsalar da ixtisaslarına müvafiq iş yeri tapa bilmədilər. İşsizəm və bunun üçün əmək yarmarkasında iştirak etdim. Yarmarkada olan vakant iş yerlərlə tanış oldum. Ancaq ixtisasıma uyğun iş tapa bilmədim. İşə göndəriş alan vətəndaşların işlə təmin olunmasına gəldikdə isə onların işə qəbulu qaydası ilə qanunla 10 gün müddətinə məni olunacaq ki, bunlar işə qəbul olundu yoxsa qəbul olmadı. Və elə bir sahə var ki, 10 gün yox ola bilər ki, bir ay, məsələn, Qazi İsmail İdarəsinə taxşı göndəriş almış bir insan mühəndis sahə rəisi, yəni mühəndis vəzifəsinə. Bu, əlbəttə, bilirsiniz ki, bu dövlət neft şirkətinin o proseduru var, işə qəbul proseduru var, onun əsasında qəbul olunacaq. Yevlaq Məşğulluq Mərkəzi işə göndəriş alanların işə qəbul olunması məsələsini təxminən bir ay müddətində müəyyənləşdirəcək. Elnar İbrahimova, Rəhman Əsədov, Şaban Cəfərov, Yevlaq.